Azərbaycan Respublikası Yer İstimai Nəzarət Şurasının Yerik Rayon Təşkilatı təqdim edir. Hörmətli tamaşaçılar, ilk öncə mən sizləri salamlayıram. İcazənizlə keçid almaq istərdik. Biz hal-hazırda Yerik Rayon Mərkəzi Rəsədxanasındayıq. Bizim çox dəyərli qazimiz, Birinci Vətən Savaşının qazisi Üzeyir müəllimin ziyarətinə gəlmişik daha doğrusu. Yastığı yüngül olsun Üzeyir müəllim. Üzeyir müəllim Birinci Vətən Savaşında Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda yəni öz sözünü demiş qazilərdən biridir. Hal-hazırda yəni təyinatı üzrə müavinət alan Üzeyir müəllim hal-hazırda 4-5 ay olaraq müavinətini ala bilmir. Bununla əlaqədar Üzeyir müəllimə sözü verək. Buyurun Üzeyir müəllim, söz sizdədir. Salam qardaş, Allah olsun. Gəldiyiniz üçün. Çox sağ olun sizdən. Borcumuzdur bizim. Mən elə ki 91-ci ilə Rusiya xidmətində olmuşum Rusiyada. Özüm könüllü bu ermənilərin bu vəhşiliyinə görə dözmədim. Könüllü qalın çıxdım Azərbaycana. Yaxşı təlim keçmişdim Rusiyada. Yəni hərbi xidmətdə ilk öncə Rusiyada olmuşam. Bəli, bəli, Rusiyada olmuşam. Gəldim Azərbaycana. Elə ki yanvar ayında gəldim elə. Yanvarın axırı da getdim hər komissarlığa ərzəyim verdim. Elə ki fevralın 1-dən oldum Azərbaycanda xidmətdə. 3 dəfə poligonda elə ki biraz orada təlim keçirdik. Sonra biz getdik Füzuli Qacar kəndinə. Qacar kəndi də biraz ermənilər üçün elə bir çox bizim çətin bir kəndidir. Yəni elə bir yerdə yerləşirdi ki, həmişə ermənilər üçün təhlükə yaradırdı. Onlar da tez-tez hücuma keçərdi bizim kəndi. Bir də hücum elədilər bizim kəndə. Yəni ağır döyüşdü bizim yoldaşlarımız sağ olsunlar. Yəni yaxşı, yəni döyüşdü erməniləri, yəni lazımı qaydalı olan dərsini verdi, qayıtdılar dağlar. Yəni Qırmızı Bazar tərəfdən hücuma keçmişdi. Aprelin ikisində o bizim mühasirəyə aldılar. Tankın atdığı mərmi nəticəsində kontuziya aldım. Məndə bir sol qulağım işitmir. Özüm də torpağın altında qalmışdım. Uşaqlar güclə məni çıxartdılar. Qulağımdan qan gəlirdi. Aparırlar mənim Qarxan Bəlik hospitalına. Orada 2 ay müalicə aldım. Tərzdən imtina elədim evə getməkdən. Həkim məni evə bıraxdı. Tərzdən dala qayıtdım. Yəni Qarman Mədikənli yoldaşlarımın yanına. Mən komandirim Tabur komandiri Tehran Məsumov olub, komandir Ruta olub, Elnur Məhəmmədli, sağ olsunlar. Onlar həmişə uşaqlar dəstək olurlar. Bizim uşaqlar da ki, ən demək döyüşkən uşaqlar olub, 720 uşaqları. Hamısı, yəni bugün də hamı nələ qalmaq, sağ olsunlar. İstənilən Füzulda olan döyüşlərdə bizim uşaqlar iştirak edib. Yəni bizim Ruta, Böyrük deyirəm, Tabur uşaqlar iştirak ediblər. İkinci dəfə avqustun 31-də Kürmanhud ağır yaralandı. Ayağımdan, qolumdan yaralandım. Gəldim Papanya Qospuda qətirdə bir tərlüklə. 3 ay müalicə aldım. Üzüm müddət səngərdə yatmışdım, ciyərlərimdə su yoxulmuşdum, nəfəs ala bilməkdim. Bugün də onun əziyyətini çəkirəm. 4 ildir şəkər xəstəsiyim. Gözlərim zəifdir, görmürük. Sonra işləyirəm, yenə deyirəm. Yüngül işdə işləyirəm. 2011-də özüm ikinci dərəcə əlimi dərdilədim, üç elədim ki, yəni dolana bilmədim, dərmanlarımı ala bilmədim. Yəni 27 ildir mən baş ağrıdan yata bilmirəm, beyin ağrısından yata bilmirəm, qulağımdan gecə gündüz səs gəlir. Dərman atıram, ya iğnə vururam, yatıram. Qrupumu ləğvilədim, indi 2021-ci ildə təzə müayinə vaxtım idi, getdim, iki dəfə imtina gəldim. Üçüncü dəfə deyirlər ki, qalpaya güya işi düşmür. Nədir, əlilik düşmür. Mən qalpa dəymiyim, mən iki dəfə erməni üzbəri döyüşdə yaralanmışam. İki dəfə üzbəri döyüşdə deyirəm. Belə mən heç vaxt 5 kilometrdən yanına qalpa düşmə yaralanmamışam. 19 yaşında mən xəstəliyi tapmışam. 19 yaşında yəni ciyər xəstəliyi olub, mən də elə bir şeydir. O da səngədə yatmaqdan olub. İndi Sahil Babayevin bu qazilərə qarşı bu hərəkəti, bu düşmənçiliyi mən nə deyə bilərəm ki? Niyə 27 ildən sonra hansı qazinin pul kəsimləri? Bu mən yerləyə bilmirəm. Ayaqlarım ikisi də tutulub, yəni güllə yarasından ikisi də tutulub. Güllə pis yerdən dəymişdi deyəndə damarların tamı doğranıb, alt tərəfdən sinir ağrısı böyükəmdir. Çəliyinlə yeriyirəm, üzr istəyirəm, belə bir vəziyyətdəyim. İndi bugün bu təminat nazirinin bizi bu vəziyyətdə salmağın səbəbi nədir? Mən buradan canlı prezidentə müraciət edirəm, xahiş edirəm, canlı prezident. Bu Sahil baba bir də bizlə deyil, mənlə bərabər neçə dənə bu talışın təqodi kəsildi, mən də onların içində. Kəsmək istəyirdi bunu 20 il bundan qabaq kəsəydi. İndi mən ölüm yatağımdayım, mənim təqodimi nə kəsir bu? Nə istəyir bizim canımızdan? Biz ya intihar eləyək, neyin ya, mənim başım çıxmır. Bir uşaq deyir də, oğlan uşağı, onu da göndərmişəm. Hal-hazırda hərbi xidmətdədir. Əvvəl mənə biraz kömək edirdi, biraz dəstək olurdu. İndi onu da, o da göndərmişəm, qalmışı evdə yoldaşımla iki nəfər. Xahiş edirəm, cənab prezident. Yəni, bugün dəfələrlə müraciət eləmişəm. Bu tör təşkilatlara müraciət eləmişəm. Heç bir xeyri yoxdur. Bəlkə bir 100 dəfə Tehran vurmuşam.
Vallahi heç bir nəfəri yoxdur. Nə Sahil Babayevdən cavab gəlir, nə sosial tibbi ekspertizada oturan orada biri vardı, komissiyanın qabağında oturan. O məndən elə danışdı müayinədə. Canlı müayinə getmişəm, mənim müayinə eləməmiş. Mənə yazıb ki, sənə qalpa yarasına əlili düşmür. Mənə yaxud qalpa dəyməyib. Ay, həkim gəlmişdi, mənim müayinə eləyədi. Gör, mənə dərdim nədir? Kontuziyam, qulağım eşitmir. Ayaq yeriyə bilmirəm. 27 isdən sonra taqot kəsiləcək. Bu güllə yarası deyə, bu iğnə batmıyor mənim ayağıma. Bu Sahil baba gəsir, bir dənə onun böyrünə mərmi düşdü, qırmı nə çəkir? Bilsin ki, müharibə nə olan şeydir. 19 yaşında bugünə kimə çəkirəm, əziyyət çəkirəm. Mən nə ilə məliyəm bugün? Elə bir dəfə də dərman versinlə, zəhərəsinlə, öldürsünlə camatı, bu bir dəfə bizim də canı qurtarsınlar. Nə belə işgəncə verir bu Sahil baba camata? Nə onun tibbi sürücü ekspert komissiyasında həkim özü mənə dedi ki, bu yuxarıdan tapşırmış bir şeydir. Yuxarıda kim tapşırır? Mən tapşırmışam. Yoxsa mənim günahım nədir ki? Elə bu vaxtı qalaydı Rusiyada, bax hər şeyim var idi. İndi mənim nəyim var, heç nə. Səhv eləmişəm. Mən dövlət tərəfi sağ olsun cənab prezidentimiz maşını almışam. Ev də verir mənə, yəni ailə vəziyyətinə görə. Mən də bu gün də, sabah da, həmişə də cənab prezidentin ətrafındayım. İkinci Qarabağ müharibəsində dəfələrlə müraciət etdim. Bu mən də gedim. Çünki mən Füzulinin Əhməd Vəli kəndindən Qacar kəndinə kimi, qırmızı bazara kimi hamısı mən tanıyıram. Küçələri, hamısı qəşəng işə tanıyıram. Müharibə dövründə özüm 14 erməni öldürmüşəm, snayperlə vurmuşam. Biri diri tutub təhvil vermişəm. Yoldaşlarımla bir yerdə 60-dan çox erməni məhv eləmişik Kürmanbulu kəndində. Yəni bir yerdə olmuşuq. Bugün də o yoldaşlarımla əlaqəm var. Bugün də onlarla danışıram. Ancaq bugün bəlkə də o erməni atdığım gülləyə görə bəlkə Sahil baba bizə qisas alır. Onu deyə bilmərəm. Xahiş edirəm cənab prezidentdən. Bizim müraciətləri heç kim eşitmir, heç kim bizim səsimizi eşitmir. Bir də mən deyiləm. Məndən başqa çoxlu qazilərimiz var ki, bu vəziyyətdədir. Xahiş edirəm mənim təqvadımın bərpasına mənə kömək edin. Təzədən müayinə edin. Kimin səhvidir? Hansı idarə heyəti qərar qəbul edib? Bilmirəm. Kimə baxıb, nəyə baxıb qərar qəbul edib, onu bilmirəm. Xahiş edirəm müəyyənləşdirin, mənə kömək edin. Qardaşı, sizə də təşəkkür edirəm. Şəhidlərimizə də Allahdan rəhmət diləyirəm. Qazilərimizə şəfaət diləyirəm. Biz hər dəqiqədə, heç vaxt biz məğlub olmamışıq. Mən həmişə fikirləşirdim ki, haçan bizim şəhid qardaşlarımız qanı tökülən torpaqlar azad olunacaq. Biz də rahat nəfəs alarıq. Asıq bugün biz sevinirik ki, cənab prezidentimiz sayəsində o torpaqlarımız, gözəl ordumuz sayəsində, güclü ordu sayəsində o torpaqlar azad olundu. Bu bizim şəhidlərimizin ruhu da şad oldu. Biz birinci Qarabağ müharibəsində biz indi az gündəmə gətsələr də, ancaq az şəhidimiz olmuyor. 20 mindən çox bizim şəhidimiz olub. Bir dənə qırmızı bazar əməliyyatında mən özümü döyüşdə iştirak eləmişəm. 700 neçə nəfər bizim uşaqlar getdi, əskərlərimiz getdi, qırmızı bazarda heç qayıda bilmədilər. Hamısı mühasirəyə düşdü, hamısı rəhmətə getdi, şəhid oldu. Çoxlu şəhidlərimiz olub, yenə deyirəm. Füzulinin hər qarışı mən tanıyıram. Yenə bu gündə mən getsəm ora, yenə ürəyimdən də keçir, gedim ora. Lab əskərlərimizdən bir yerdə olun. Ancaq bu vəziyyətə məni salan Sosial Əmək və Sosial Müdafiə Nazirliyi məndən nə istəyir mən bilmirəm. Qazilərdən nə istəyir mən bilmirəm. Talışlardan nə istəyir mən bilmirəm. Bəlkə hər bir də bilmir ki, bugün Qələbənin 50%, 70%-ni çalan, yəni müharibədə iştirak edən talışlar olur. Bəlkə bunu hər bir də bilmirlər onlar, bunu mən başıma gətirdilər. Onu mən deyə bilmərəm. Sağ olun, qardaş, sizə də təşəkkür edirəm. Çox sağ olun, müəllim. Biz ümid varıq ki, səlahiyyət üzrə qurumlardan, yəni hərdən anlaşılmazlıq varsa aradan qalxacaq. Yəni bizim, sağ olsun sana prezidentimiz, hər bir qaziyə, hər bir şahid ailəsinə dəstəyini heç vaxt əsirgəməyəm. Niyə mən öz sağlamlığımı itirmişəm torpaq üçün, niyə mən yaşamaq üçün iyrənməliyəm? Yaşamaq, mən niyə yaşayışma görə iyrənməliyəm? Kimdən pisəm ki? Nəyə görə mən bugünə kimi də o qədər gəzirəm? Dövlətin verdiyi maşındır, Uli Öndərin verdiyi maşındır. Həyətə kimi həmsə də onu saxlayacaqım. Ancaq Fərəldə bugün 50-60 bin matı maşında gəzir. Nəyə görə? Gəlsinlər, Allah onlara xeyir versin. Ancaq bugün mənim oxumaq ki, kimsə minmək istəmir, utanır minməyə. Mən də vaxtı ki, rəsələ qalsın, mənim də hər şeyim var idi. Mən atam da Cavan rəhmətə getdi, uşağım da rəhmətə getdi, Cavan. Hamısı mənə görə, mənim səhvimə görə. Yəni, bütün əmlakın satdı, ata qoydu mənim üstümə, məni sağaltdı, ancaq mən onun üçün heç deyə bilmədim. Mən bu səhvi ömür boyu özümə bağışlayıram mənə, heç var. Cəmi dünyası dəyişən əlaqət edəsin, mən sizə çox sağ olun, yastığınız yüngül olsun. Biz ümid varıq ki, hardasa anlaşılmazlıq olubsa, bundan sonra səlahiyyətli qurumlar tərəfindən bu prosesin yoluna qoyulmasını xahiş edirik. Sizə, cəmi qazilərimizə şəfa diləyək, şəhidlərimizə isə Allahdan rəhmət diləyək. Yox, 260 manatıma qalıb. Qalıbsa mənim 200 manatıma, bundan sonra dilənçilərim deyirəm ki, mən yerə bilmirəm, bir işlə bilmirəm.
Bir daha gözlerim uşağı harbiden gelsin, şurada manda oturmayıp da uçlasın, bana kömək eləsin. Ancak ben mecburen köyümün altında kim işleyeyim de. Xahiş edelim, ya bana tarifatımı versin, ya da dilerini bu pulla deyelim, gönderin Salih Babayev için. Bize çoktan durdu sana. Hadi görüp